Məni izləyən hər kəsə Allahın salam olsun. Bu günləri mən sizlərlə bütün xanımların bacardığı makaron yeməyini bir fərqli üsulla, amma çox dadlı şəkildə necə hazırlayıramsa onu paylaşacağam. İnanın ki çox bəyənəcəksiniz. Hər gün nədir, hə saat belə yesəniz Toymayacaqsınız bu yeməyin dadından. Videoya keçməmişdən öncə videomu bəyənənsiniz, kanalıma dəstək olmaq üçün videonun aşağısındakı like düyməsini basmağı unutmayın. İndi keçək hazırlama qaydasına. Ən öncəliklə tavaya duru yağ əlavə edirəm və yağın qızmasını gözləyirəm. Yağ qızana qədər başqa bir qazanda su qoyuram və suyun tam qaynamasını gözləyirəm, çünki makaronu həmin suda bişirəcəm. Yağ qızdıqdan sonra 2 ədəd orta boy soğanı xırda kub-kub doğrayıb yağda qovururam. Tam qızartmağa ehtiyac yoxdur, bir az qovurdunuz kifayət edəcək. Soğan bir qədər rəngini dəyişdikdən sonra soğanın üzərinə duz əlavə edib qarışdırıb yenidən qovururam. Bu arada su qaynadı və suyun içərinə duz əlavə edirəm. 1 litr suya 2 xörək qaşığı kifayət edir. 2 litrə 4 xörək qaşığı duz kifayət edir və qarışdırdıqdan sonra istədiyiniz növmakarondan istifadə edə bilərsiniz. Mən bu gün iri makaronlardan istifadə etdim. Makaronu suyun içərinə əlavə edirəm. Qazın dərəcəsində qırx oda qoyub makaronun bişməsini gözləyirəm. Və qovrulmuş soğanə bir qədər sarı kök əlavə edib qarışdırıram. Ardınca 2 ədəd toyuğun döşətini kub-kub doğrayıb soğanın içərinə əlavə edib soğanla bir yerdə qovururam. Qazın dərəcəsini 40-da qoyuram ki, toyuq əti, yəni öz şirəsini buraxmasın. Toyuq əti də qovrulduqdan sonra 2 ədəd pomidorun qabığını soyuram və ə, yenə də kubik-kubik doğrayıb tavaya əlavə edirəm və soğanla toyğun əti ilə bir yerdə bir 5 dəqiqə qovururam, ardınca bir qədər zövqə görə pul bibər əlavə edirəm, qarışdırıram yenidən. Və pomidor gördüz ki, artıq bişib, rəngini dəyişib, onda artıq qazın üzərindən götürürəm. Bu arada makaronlar da artıq bişibdi və bişmiş makaronları başqa bir qaba yığıram. İndi başlayıram yeməyə yığmağa. Yeməyi yığmaq üçün öncə soba qabının içərisinə bir qədər duru yağ əlavə edirəm. Qeyd edim ki, sobası olmayan xanımlar elə qazda, yəni qazın üzərində də hazırlaya bilərlər. Eyni qaydada, hansı qaydada göstərirəmsə, qaydada da hazırlaya bilərsiniz. Və soba qabının içərisinə makaronun tam yarısını əlavə edirəm. Üzərindən sulu qaymaq var, bütün marketlərdə var ha, hə, sulu qaymaqdan bir qədənin tam yarısını əlavə edirəm. Möhtəşəm olur. Yəni inanın ki, qaymaqla makaron ikisi bir arada çox gözəl, ləzzətli, xəfif bir dadı olur və çox da dadlı olur. Qaymağın tam yarısını əlavə edirəm. Əgər qaymağınız yoxdusa evdə sulu qaymaq, onda smetana bir az su qatıb ondu əlavə edə bilərsiniz. Və hazırladığım içliyin də tam yarısını makaronun üzərindən əlavə edirəm. çiliyin üzərindən isə Holland pendiri əlavə edəcəm. Holland pendiri olaraq Oldenburger, Gouda, Holland pendirindən istifadə edirəm. Çox gözəl uzanır, həm tərkibi qatqısızdır, həm də çox ləzzətli pendirdir. Holland pendiri olaraq bir daha qeyd edirəm ki, mən yeməklərimdə, yəni soba yeməklərimdə və pizzalarda Oldenburgerin Gou da növünə, yəni sarı qağıslı Holland pendirindən istifadə edirəm. Və Holland pendirinin də üzərindən qalan makaronu da əlavə edirəm. qalan qaymağı da makaronun üzərindən əlavə edirəm. Üzərindən də qalan içliyə əlavə edirəm. Və bu yeməyə xüsusi bir dad, xüsusi bir özəllik qatan ə, reyhan qurusu əlavə edirəm. Reyhanı qurutmuşam. Yaş reyhandan istifadə etməyin acılıq verir, quru reyhan amma müsbət bir İ, ləzzət oxu qatır yemək. Və reyhanın üzərindən də yenə sürtgəcdən keçirdim Oldenburger Gouda Holland pendirindən əlavə edirəm. Bu arada sobanı altüs rejimdə 220 dərəcədə yandırıram və pendir əriyənə qədər harda bir 15-20 dəqiqə ərzində sobada bişirirəm yeməyi. Və mənim sobamda 15 dəqiqə ərzində bişdi. Möhtəşəm bir yemək ərsiyəyə gəldi. İnanın ki, ətri belə sizi valeh edəcək. O qədər gözəl ətri var. Dadı bütün, belə deyim də, kiçikdən böyüyə hər kəsin ağız dadına uyğun bir yeməkdir. Mütləq tövsiyə edirəm ki, hazırlayasınız. Toya-toya yeyəcəksiniz. Çox doyumlu və çox ləzzətli bir yeməkdir. Hazırlayan hazırlayanlara indidən nuş olsun deyirəm. Pendirin də necə gözəl şəkildə uzandığını görürsüz. Bilirsiniz ki Holland pendiri bu cür makaronlu yeməklərə çox uyumludur və çox möhtəşəm bir ləzzət qatır. Ə, hazırladım. İnşallah ki siz də hazırlayarsınız. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzü bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah kanalımı bəyənirsinizsə abunə olmağı unutmayın. Videolarımı bəyənirsinizsə like etməyi unutmayın. Şərhlərinizi oxumaq hər zaman mənim üçün xoşdur. Sağ olun, salamatla qalın.